özümlə deyirlər, biraz qürurlandım. Çünki mən qalib gəlir Ermənistan prezidenti məcbur elədim ki, qalxsın ayağa bizim ölkə başçımızı təbrik eləsin. Mən Rövşən Bayramov, Dünya Avropa çempionu, 2 qat olimpiya mükafatçısı. 1987-ci ildə Bakıda anadan olmuşam, mayın 7-sində. 12 yaşından mən güləşlə məşğul olmağa başlamışam. Yəni güləşə gəlməyimin yəni səbəbi qohumlar olub. Çünki hər bir uşaq kimi güləşməyi ilə oynamağı, futbol ya oyun kimi yanaşmışıq bu bütün idman növlərinə, amma fikrimdə olmayıb ki, mən güləşçi olacağam. Əlbəttə məhəllədə toplaşardıq, hansısa bir stadiona ya yumşaq bir parkda da yer tapan kimi bir-birimizlə güləşirdik. Yəni oyun xarakteri daşırdı. Mən heç ağlıma gəlməzdi ki, mən haçansa Yunan Roma güləşçisi olaram. Güləşə gəlməyim səbəbi də qohumlar olub, bibimgili. Mən hər yay gələndə çox vaxt bibimgilə gedirdim və orada demək olar ki, tətili orada keçirdirdim. O bibimgildə Suraxan rayonunda yaşayırlar. Orada da belə bir adlanan yer var, Dvarez, harada ki, Neftçi İdman sağlamlı mərkəzi yerləşir, Neftçi İdman klubu. Və orada qohumlarımın bir məşqçi var idi, tanıyırdılar, tanış idilər. Güləhməd Hüseynov ilk məşqçim olub. Allah rəhmət eləsin. Və belə qərara gəldilər ki, mən orada çox dəcəl olmuşam. Hər bir necə deyirlər uşaq dəcəlliyi xoşlayır və bu dəcəlliyimi, yəni ki, bu enerjini sərf eləməyə yer axtarırdım. Yəni ki, bunu qohumlar da məndə hiss eləyirdilər, görürdülər. Və elə oldu ki, bir gün heç özümün xəbər olmadan səhər tezdən, yəni qohum bibimgil tərəfdən mənə deyildi ki, dur səni aparırıq idmana. Mən özüm getmək istəmirdim. Ya güləşə aparırıq səni, idmana gedirsən. Deyirəm, mən güləşlə istəmirəm də məşğul olmaq. Yəni, fikrim yox idi. Elə oldu ki, yəni, sözlərindən çıxa bilmədim. Götürdülər, mənə apardılar və o Dvarez deyilən yerdə Neftçi İdman Cəmiyyəti var idi və orada Yunan Roma sektorunda mənə yazdırdılar. Güləhməd Hüseynovun yəni, rəhbərliyi altında başladım güləşlə məşğul olmağa. Və o ildən 1999-cu il idi. Mən güləşə məşğul olmağa başladım. Və demək olar ki, gələn gündə mənim fikrim tam dəyişildi. Yəni ki, bu vaxtaca mən yəni güləşlə nə maraqlanırdım, nə televizorda baxırdım, uşaq idim. Ancaq fikrim oynamaq idi. Elə oldu ki, 99-cu ildən mən gəldim güləşlə məşğul olmağa. Onda biz 8-ci mikrorayonda qalırdıq və Suraxanı biraz mənim uzaq idi. Elə bir yayı, mən bütün yayı gəldim, güləşlə məşğul oldum. Elə oldu ki, məktəblər açılanda mən çatdırmırdım. Yəni ki, dərslə, yəni güləş biraz yolum uzaq olduğuna görə gəlib o məşq zalına çata bilmirdim. Elə oldu ki, yaydan, yay qutarandan sonra məktəblər açılanda bir-iki dəfə gəldim, sonra yolumun uzaq olmasından mən biraz necə deyərlər, soyudum idim anda. Yəni, gedib gəlmək mənim üçün çətin idi. Baxmadım, 12 yaş, 13 yaşım var idi. Biraz çətin idi mənim üçün. Belə oldu ki, buraxdım idmanı, güləşi. Üstündən bir müddət keçən, artıq 2-3 ay keçəndən sonra bir gördüm, bibim gəlir, zəng vurdu ki, biz məşqçi səni axtarır. Yəni, mən 3 aydır məşğul oldum, amma mən axtarırdı, biz haradadır, o gəlsin də, niyə gəlmir? Biz deyilər, yolu uzaq, məktəbi biz uzaqdır, ona görə gəlib çatdıra bilmir. Elə oldu ki, məni o məktəbdən çıxartdılar. Əmircanda yerləşən 154 nömrəli orta məktəbə ora düzəltdilər məni. Elə oldu ki, mən bibimgildə qalmalı oldum. Artıq güləşə gəlmək üçün. Bibimgildə qalırdım və güləşlə başladım. Elə tezdən 3 ay demək olar ki,
uzaqlaşandan sonra yenə qayıtdım mən. O da bir dekabr aylarında başladım yenidən güləşlə məşğul olmağa. Ondan sonra da mən başladım sırf yəni ki Yunan-Roma güləşi ilə məşğul. Ondan qabaq mən heç bilmirdim ki Yunan-Roma var, sərbəst güləş var. Ancaq bilirdim güləş var. So, biraz cəlb elədi mənə, Yunan-Roma cəlb elədi və ondan sonra başladım bu idmanla məşğul olmağa. Əlbəttə ki mən ki, biraz 12-13 yaş biraz gec sayılır da. Yəni ki həm də çəkim az idi. Yaşım baxmaya 12-13 yaşım var idi. Amma çəkim az idi. Bizə yeni yetmələr 42 kilogram çəkidən başlayırdı. Mən yarışlara çıxış eləyəndə 38-39 kilo çəkim çatmırdı. Amma ona baxmayaraq mən yarışlarda ölkə çempionatında respublikada 3-cü, 2-ci olurdum və axırıncı ilimdə 2002-ci il idi. Mən Azərbaycan çempionu oldum yeni yetmələr arasında və bundan sonra demək olar ki mənim güləşə, yəni karyeramda professional, yəni uşaq olmağıma baxmayaraq artıq mən anlayırdım ki bu güləş nə deməkdir. Yeni yetmələr arasında ölkə çempionu qalib olandan sonra biz yollandıq Moskvaya. Orada keçirilən yeni yetmələrin MDB və SNG ölkələri arasında oyunları var idi. Oyunları keçirirdi və elə oldu mənim ilk belə yarışım ölkədən kənarda həmin yarış oldu. Və şükürlər olsun mən getdim, həmin yarışda iştirak elədim, 5 görüş keçirdim və qalib gəldim. Bundan belə bu yarışdan sonra elə mənim üçün mənim gözüm lap elə açıldı və bu idmanı daha da sevdim. Qalib gələndən sonra biraz da marağım artdı. Demək olar ki, artıq professional bir idmançı kimi özümü hiss eləyirdim. Çünki həmin yarışdan sonra, bir həftə sonra mən o yarışda 42 kilogram çəki dərəcində iştirak eləyirdim. O yarışdan sonra, bir həftədən sonra Ukraynada Avropa çempionu keçirirdim. Elə oldu ki, 42 oranı güləşdim mən. Bir həftədən sonra həmin yarışa Avropa çempionu yeni yetmələr arasında 46 kilogram çəki dərəcində. Çəkimi bir çəki yuxarı qaldırıb getdim həmin yarışda iştirak elədim və 3-cü oldum. Və bundan sonra demək olar ki, mənim yollarım açıldı. Başladılar məni tanımağa, yəni məşqçilərim, yığma komandanın məşqçisi. Belə demək olar ki, belə bir təkan idi mənim üçün bu yarışlar. Bu yarışlardan sonra 2003-də yenə Avropa üçüncüsü oldum yeni yetmələr arasında. Orada baxmayaraq mənim yaşım 16 yaşım var idi. Həmin ildə İstanbulda dünya çempionatı keçirirdi. Gənclər arasından. Ora mənim yaşım düşmürdü. Və mən orada iştirak eləmək üçün bu əvvəl FILA idi bizdə. FILA-ya məktub yazıldı ki, bunun yaşı azdır, o həmin yarışa buraxılsın. Elə oldu ki, məktubu qəbul elədilər və həmin yarışı mənə buraxdılar. Artıq orada mən 50 kilogram çəki dərəcəsində iştirak eləyirdim və orada da yenə 5 görüş keçirdim. 5 görüşdən qalib gələrək, yəni final görüşünü mən 9-0 karyera idmançısını, demək olar ki, tam belə xal üstünlüyünə qalib gəldim və dünya çempionu oldum. Ondan sonra elə bir ki, həmin dünya çempionatı bitəndən sonra çox vaxt bizdə banket olur və orada FILA-nın prezidenti, federasiyamızın prezidenti hamı oraya yığışmışdı. Mənə də nəsə dəvət elədilər, mən özümün də xəbəri yox idi. Xəbərim yox idi ki, mən həmin banketdə, yəni ki, öz federasiya prezidentimiz tərəfindən ora mənə də aparıldı və məclis gedib, bir də məclisin ortasında nəsə çıxış eləyirlər, həm öz dil, ingilis dilində mən başa düşmürdüm. Elə oldu ki, mənim adım çəkildi və mən təəccübləndim əlbəttə ki. Və məni çağırdılar, gəldim və ən gənc, yəni yaşımın az olmağına baxmayaraq, yəni həmin yarışda dünya çempionu oldum və əlavə mən orada kubok təqdim edilər, kubokla təltif edilər. O həmin kubokda yazıb ən, necə deyəli, yaşın az, ingilisində yazılmışdı, tam sonradan marağım ki, yaşın az olmağına baxmayaraq, yəni ki, gənclər arasında dünya çempionu olmuşsa və ona görə təltif elədilər mən kubokla. Əlbəttə, mən çox sevindim. Demək olar ki, daha da stimul mənə gəldi bu kubokdan sonra. Mən daha da başladım üstünə qoymağa, artırmağa və mən qabağıma məqsəd qoymuşdum ki, mən gələcəkdə böyüklər arasında Avropa, dünya, olimpiya çempionu ola bilərəm. Çünki məşqçim olaraq mənim yanıma gəlir, Gül Əhməd Hüseynov mənə demişdi ki, sən inşallah 2004 Afina olimpiya oyunları yox, artıq
2008'de, indiyə kimi yadımdadır, 2008'de artıq sən olimpiya oyunlarında medal verməlisən. Elə də oldu, yəni ki, mən olimpiya oyunlarına qədər artıq Afina olimpiya oyunlarının lisensiya xarakteri yarışında iştirak elədim. Təəssüf ki, həm çəkim az idi, həm də biraz təcrübəm az olduğuna görə həmin yarışa qatıldım və məğlub oldum, lisensiya qazana bilmədim. Əlbəttə ki, mənim üçün bu çox tez idi. 99'da mən idmana gəlmişəm, artıq 3 ildən, 4 ildən sonra gəlib böyle arasında olimpiya oyunlarının lisensiya xarakteri turnində iştirak eləmək, əlbəttə ki, orada yer tutsaydım, bəlkə möcüzə olardı mənim üçün. Hamı üçün möcüzə olardı. Elə oldu, 2004'de məğlub oldum, 2004-cü ildə mənim demək olar ki, nəticəm olmadı, biraz dizimdə zədə olduğuna görə. 2005-ci ildə artıq gənclər arasında 55 kg çəki dərəcəsində dünya üçüncüsü oldum. Böyle arasında Macaristanda keçən dünya çempionatında 7-ci yerə layiq görüldüm. Amma 2006-cı ildə demək olar ki, artıq təcrübəm var idi, artmışdı və 2006-cı ildə Bakıda keçirilən Heydər Əliyev adına Grand Prix turnirində iştirak elədim, birinci Grand Prix turnirində və oranın qalibi oldum. Ondan sonra Moskvada keçirilən Avropa çempionatında iştirak elədim və orada yenə də birinci mükafatı layiq görüldüm. Demək olar ki, bu yarışda bir ildə keçirildi hamısı. Hər il bizdə Avropa Dünya Çempionatı keçirilir. Bu Grand Prix turnirləri, hərbçilərin Dünya Çempionatı. Demək olar ki, mən həm Grand Prix-ni qalib gəldim, həm Avropa çempionatında üçüncü oldum. Sonra Kitayda Guangzhou şəhərində keçirilən böyüklərdən Dünya Çempionatı ikinci oldum. Ondan sonra Bakıda keçirilən hərbçilər arasında dünya çempionu oldum və bu mənim demək olar 2006-cı il ən uğurlu illərimdən biri oldu böylə arasında. Çünki mən hər 4 yarışdan, yəni ki, medalla başa vurdum həmin ili və həmin ildə ilin ən yaxşı idmançısı seçildim. Və əlbəttə ki, bu yerlərə gəlib çatmaqda, yəni ki, məşqçilərimin, yığma komandanın məşqçisi Elçin Cəfərov, sonra federasiya rəhbərliyi, yəni ki, bunların yəni ölkə başçımızın idmana olduğu qayğının sayəsindədir. Yəni bu mən tək öz başına eləməmişəm. Yəni səbəbkar insanlar olub. Yəni ki, mən bu idmanımda, yəni güləşimdə və onların sayəsində mən bu yerə gəlib çatdım. Və 2007-ci ildə yenə hər il olduğu kimi Avropa Dünya Çempionatı turnirlər bu belə necə deyim mütəmadi olaraq davam edir. Hər il bizdə bütün idman növlərində belədir. Və 2007-ci ildə Bolqariyada Avropa çempionatı keçirilirdi və orada yenə də mən öz çəkimdə 55 kg çəki dərəcəsində yenə iştirak edim və həmin yarışı yenə də birinci Avropa çempionluğum oradan başladı və 2007-də Bolqariyanın Sofia şəhərində keçirilən Avropa çempionatının qalibi oldum. Qalibi oldum və həmin il dünya çempionatı Bakıda keçirilirdi və həmin o dünya çempionatına bildiyiniz kimi bütün ölkələr, bir də bizim o necə deyərlər, düşmənimiz ermənilər də iştirak edirdi və əlbəttə ki, bu çox bir məsuliyyətli bir yarış idi. Həm Azərbaycanda, Bakıda keçilirdi dünya çempionatı, həm də ki, ermənilər də bu yarışa qatılırdı. Və əlbəttə ki, bizdə elədi ki, axşam elə bir çəkin təhvil verdin, çəkildin, səhəsi artıq bilirdin sən kimlə küləşəcəksən. Elə oldu ki, mən çəkildim, axşam ucu demək olar ki, bilirdim ki, mənim rəqibim kimdir. Mənim də rəqibim həmin 2007-ci ildə Polşada turnir var idi, dünya çempionatı qabağı. Həmin elə bir yarışda həmin o erməni idmançısını güləşmişdim və qalib gəlmişdim. Mən orada rahat qalib gəlmişdim, çünki ölkədən kənardadır, biraz necə deyərlər, həyəcan, sıxıntı olmur. Ona baxmayaraq, baxmayın, Bakıda keçirilən dünya çempionatı məsuliyyətli yarış, həm də lisensiya xarakteri daşıyan bir yarış idi, dünya çempionatı idi və birinci görüş həmin erməni idmançısı ilə. Demək olar ki, həmin gecəni mən yata bilmədim, yəni ki, həyəcandan, o məsuliyyətdən yata bilmədim. Güləşməyimdə yəni ki, problem yox idi. Bu məsuliyyət biraz mənə sıxırdı, çünki gəlib öz evimdə yəni ki, məğlub olmaq, biraz yəni ki, belə fikirlər keçirdi adamın ağlına ki, hər şey ola bilər, bu idmandır, yəni idmanda ola bilər, qalib də gələ bilərsən, məğlub da ola bilərsən. Elə oldu, birinci görüşü mən qalib gəldim erməni idmançısına, əlbəttə ki, çox gərgin bir görüş keçdi və bu bütün videolarda da var,
Axırıncı momentdə mən elə bir şey erməyin mantısını yerdən abrat bizdə fənd var. Qaldırıb atdım və ondan sonra demək olar ki, görüşün taleyini həll elədim və qalib gəldim. Ondan sonra görüşü keçirdəndən sonra demək olar ki, bir yük idi məndə çinlərimdə. Və artıq ondan sonra fikirləşmirdim. Qalib gələcəm ya gəlməyəcəm, yəni ki, əsas mənim elə bir şey fikrim, zikrim bu erməni idmançısı ilə idi. Elə oldu ki, həmin görüşü qalib gəldim. Ondan sonra bir iki görüşdə ulandan sonra təəssüf ki, o Koreyalı idmançısı məğlub oldum və necə deyirlər, həmin dünya çempionunda mən medalsız başa vurdum. 2007-ci ildə, yəni ki, lisensiya qazana bilmədim və 2008-ci ildə artıq o dünya çempionatına əlavə həm Avropa çempionatı var idi. Lisensiya xarakterli, amma orada yalnız final görüşü. Yəni final çempion olana lisensiya verildi və ondan sonra 2 dənə turnir var idi. Orada ala bilməsəydim, o turnirlərdə yerə iştirak edeyim. Bu da əlbəttə ki çox əziyyətdir. Çünki hər yarışda sən 55 kilo çəki dərəcəsinə çəkib atmalısan ki, o vesə gəlib çıxasan. Yəni ki, mənim artıq başqa bir şansım yox idi. Və mən həmin ildə, 2008-ci ildə Finlandiyada Avropa çempionatı keçirilirdi. Və həmin yarışa mən yollandım. Və ən çətini nə idi? Çünki həmin Avropa çempionatı yalnız qızıl medal, yəni ki, çempionluq lisensiya verirdi. Və qatıldıq Avropa çempionatına və yenə də həmin yarışda o Bakıdakı hansı ki erməni idmançısı ilə qarşılaşmışdım. Yenə final görüşündə həmin idmançısı ilə qarşılaşdıq. Yenə stres, yenə həyəcan. Yəni çox belə həm iminə gəlib elə yerlərdə görüşürdük ki, hansı ki bir məsuliyyətli bir görüşlər idi. Yəni Bakıda öz ölkəmizdə öz torpağımızda olan yarışda və 2008-də yenə lisensiya. İkimizdə də lisensiya yox idi. Həmin yarışda ikimiz də 2007-də məğlub olmuşdu, lisensiya qazanmamışdı və final görüşü. Və şükürlər olsun ki, həmin final görüşünü yenə qalib gəldim. Artıq 3-cü dəfə idi ki, mən həmin idmançını məğlub edirdim və Olimpiya oyunlarına lisensiya qazandım. Əlbəttə ki, çətin bir görüş idi, çünki həm düşməlimdir, həm də rəqibim olan erməni idmançısına qalib gəldim. Mən bunu çox sevindirəm. Və artıq ondan sonra ehtiyac olmadı, digər turnirlərdə iştirak edib, yəni özümü sığortaladım artıq, lisensiyam var idi. Qaldı Olimpiya oyunlarında iştirak eləmək və orada elə bir ki, birinci Olimpiya oyunlarım idi mənim. Əlbəttə ki, ilk növbədə mən həmişə fikirləşirdim Olimpiya oyunlarında iştirak eləyim. Yəni ki, belə fikir var idi. Artıq biraz götür-qoy eləyəndən sonra belə bir fikirə qərarı, yəni ki, bu qədər yol keçmişəm mən. Yəni ki, 2006-dan böylə arasında iştirak eləyirəm və necə kifayət qədər mənim medallarım var böylə arasında. Yəni ki, ora iştirak üçün yox, medal üçün getmək lazımdır. Əlbəttə ki, medal deyəndə ilk növbədə qızıl medal. Yəni Olimpiya çempionu kimi qayıtmaq. Həmin yarışa avqust ayında, səhv eləməmişəm, avqust ayında yollandıq Pekinə, Olimpiya oyunlarına. Və artıq çəkildi və necə deyərlər, bizim qrupumuz bəlli idi, kimlərdir, hansı idmançılardır və yenə də həmin qrupda baxırdıq məşqçilərlə, yəni ki, baxdıq, gördük ki, həmin qrupda yarım finalda yenə erməni idmançısı ilə finala çıxışda. İki görüş, birinci görüşüm elə bir şey, Misir idmançısına qalib gəldim. İkinci görüş, Kubalı idmançı və yarım final görüşü. Yəni ki, əsas, yəni ki, finaldan, demək olar ki, final görüşü kimi bir şey idi o yarım final.
Erməni idmançısından, çünki neçə, 4-cü dəfə biz qarşılaşırıq və bir-birimizi çox yaxşı tanıyırıq. Və əlbəttə bilirik ki, həmin görüşdə, yəni ki, ölkə başçıları da iştirak eləyir, izləyirlər bizi, yəni ki, bu da bir yandan çox məsuliyyətli bir görüşdür mənim üçün, özüm də hiss eləyirəm bu məsuliyyəti. Elə oldu ki, başladıq görüşə, ilk görüşü mən qalib gəldim və bizdə setlər idi. Əvvəl elə bir ki, 1 dəqiqə, sonra 30-30 saniyə parter vəziyyətində güləş davam edirdi. Elə bir ki, birinci seti qalib gəldim və ikinci görüşü yenə öz fəndimi yerdən qaldırıb kürək üzərinə yəni aşırdım və biz ona zadni deyirlər, həmişə belə işinim ki, zadni ataraq mevcut bu görüşün taliyini həll elədim və məncə bu finala mən çıxdım. Erməni idmançısına qalib gələrək elə bir ki, finala çıxdım və finalda Rusiyalı idmançısına Nazir Mankiyevlə görüşdüm. Final əlbəttə ki, çox gərgin keçdi, çünki orada bəzi momentlər var idi ki, hansı ki, orada Rus idmançısı orada ayaqdan yəni istifadə elədi, mən orada fənd işlədərkən ayağımdan əllə tutdu. Təəssüf ki, onda yox idi, yəni ki, challenge atmaq, hansı ki, görüşü saxlayırlar, o challenge-dən sonra görüşə baxılır, yəni ki, o vaxt yox idi, bu tezə, o, həmin olimpiya oyunlarından sonra çıxdı o şeylə. O challenge atmaq, yəni görüşə təkrar baxmaq. Elə oldu ki, həmin görüş yəni ki, məğlub oldum və Pekində mən ikinci yerlə, yəni olimpiya oyunlarının gümüş medalı ilə kifayətlənməli oldum. Və sonradan bu olimpiya oyunları bitəndən sonra yəni ki, belə bir video qarşıma çıxdı. Özüm də maraqlanıb girdim YouTube-da, hansısa bir saytlarda baxırdım öz güləşləmi, hansı vəziyyətdə, hansı səhvi buraxmışam, nəyə görə məğlub olmuşam və bu YouTube kanalında bir dənə həmin öz görüşüm çıxdı erməni idmançısı ilə və elə-belə oturdum, baxdım. Və baxanda gördüm ki, görüşüm gedə-gedə cənab prezident və orada cənab prezident elə bir tribunada əyləşir və orada federasiya rəhbərliyindən yəni ki, birinci xanım Mehriban Əliyeva və demək olar ki, hamı oturub mənim görüşümü izləyirdilər və görüşümü izləməkdən əlavə belə bir ki, üst sırada bizim, necə deyərlər, ölkə başçımız əyləşir və aşağı sırada Ermənistan prezidenti. Və mənim görüşüm gedə-gedə və özümə də yəni ki, çox həzz aldım o videodan. Çünki mən Erməniyə qalib gəldikdən sonra Ermənistan prezidenti qalxıb bizim ölkə prezidentini təbrik eləmək. Əlbəttə ki, mən özümdə çox bir fəxrisi duydum və özümlə necə deyərlər, biraz qürurlandım. Şimdi mən qalib gələrək Ermənistan prezidenti məcbur elədim ki, qalxsın ayağa bizim ölkə başçımızı təbrik eləsin. Və demək olar ki, həm olimpiya oyunlarında medal qazanmağım, demək olar ki, o həmin o video daha da mənə çox qürurlandı, nəinki mən orada gümüş medal qazanmağım.